Qədim Azərbaycan torpağı Naxçıvan bugün sürətli inkişaf dövrünü yaşayır. Son illərdə sənayedə, tikintidə, kənd təsərrüfatında, bir sözlə sosial həyatın bütün sahələrində böyük uğurlar qazanılıb. Görkəmli dövlət xadimi, Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin əsasını qoyduğu sosial-iqtisadi inkişaf strategiyasının uğurla davam etdirilməsi nəticəsində bugün Naxçıvan Muxtar Respublikası sürətlə inkişaf edir. Qarşıya qoyulan bütün vəzifələrin icra olunması, çoxşaxəli iqtisadiyyatın formalaşdırılması istiqamətində ardıcıl tədbirlər həyata keçirilir. Lazım islahatların vaxtında aparılması, mühüm əhəmiyyətə malik dövlət proqramlarının reallaşdırılması nəticəsində Muxtar Respublika ölkəmizdə liderliyini qorumaqdadır. Ölkə rəhbərliyinin deməli Muxtar Respublikaya qayğısı nəticəsində, yəni regionların sosial-iqtisadi inkişafının qurulmasına dair dövlət proqramlarının deməli mövcudluğu, qurulması, bərpası, restorasiyasının nəticəsində deməli ölkədə Muxtar Respublikada canlanma baş verdi. Belə ki, ilkin olaraq onu qeyd edim ki, Muxtar Respublika ərazisində və ölkə ərazisində kənd təsərrüfatı sahəsində deməli 9 vergi növündən azad etməklə deməli ilkin başlanğıc stimul yarandı. Digər mərhələlərdə ölkədə və Muxtar Respublikada fərqli sahələrdə inkişafa doğru addımlar atıldı. Qeyd edək ki, Muxtar Respublikada bu gün deməli 390 növə yaxın məhsul istehsal olunur və Muxtar Respublikada daxili tələbata olan məhsulların sayı 350-dir. Bu, onu göstərir ki, öz tələbatından da artıq məhsul istehsalına artıq start verilmişdir. Qeyd edək ki, Muxtar Respublikada ancaq kənd təsərrüfatı məhsulları deyil, digər sahələrdə olan inkişaf daha üstünlük təşkil edir. Belə ki, bu sahələrin və bu istehsal sahələrinin sayı 250-dən artıqdır. Və Muxtar Respublika artıq elə bir müddətə elə bir dönəmə rast gəlmişdir ki, artıq onun istehsal gücü nəinki Muxtar Respublika səviyyəsində, hətta ondan çox-çox artıq istehsal edə bilir. Bugün dövlətimizin diqqət mərkəzində olan əsas məsələlərdən biri Naxçıvanda mövcud olan yüksək potensialdan daha səmərəli istifadə etməklə sənaye və kənd təsərrüfatının inkişafını sürətləndirməkdir. Muxtar Respublikamızda rəqabət qabiliyyətli müasir sənaye sahələrinin yaradılması, sənayenin infrastruktur təminatının yaxşılaşdırılması sahəsində çoxsaylı layihələr icra edilib. Bunun da nəticəsində yeni iş yerləri yaradılıb. Sənaye məhsulları istehsalının ilbəli sürətlə artması da bu sahədə nəzərə çarpan inkişafın əsas göstəricilərindən biri kimi dəyərləndirilir. İnkişafın mühüm göstəricisi olan ümumdaxili məhsulun tərkibində sənayenin ilk yeri tutması da bunu təsdiq edir. Muxtar Respublikamızda sahibkarlığa göstərən dövlət qayğısının bariz ifadəsi kimi biz 2019-cu ildə xarici ticarət dövriyyəsində qeydə alınmış rəqəmlərlə baxsaq, bir daha şahidi olarıq ki, sahibkarlıq mühiti və sahibkarlıq mühitinin qarşısında olan kənar müdaxilələrin qarşısını alması istiqamətində mühüm işlər həyata keçirilmişdir. Bu mənada dünya iqtisadiyyatına inteqrasiya adekvat yanaşmanın təmin olunması, dövlət proqramlarının icra olunması, realizə olunması yeni sahibkarlar sinif üçün yeni üfüklər, yeni mühit yaratmışdır. Qeyd edə bilər ki, 2019-cu ildə 2018-ci ilə nisbətən müdaxili məhsul həcmi 1.5% artaraq 2 milyard 839 milyon manatdan artıq olmuşdur. Bu mənada 89.6% özəl bölmə təşkil etmişdir müdaxili məhsulda. Qeyd edə bilər ki, müdaxili məhsulun sahə strukturuna nəzər yetirdikdə sənayə ilk pillədə qərarlaşır. Bu mənada 1 milyard 15 milyon manatdan artıq həcmdə sənayə məhsulu istehsal edilmişdir. Qeyd edə bilərik ki, 2019-cu ildə xarici ticarət dövriyyəsində makroiqtisadi göstəricilərindən ən mühümü sayılan xarici ticarət dövriyyəsinə nəzər yetirdikdə, yəni idxal-ixrac əməliyyatlarına, tədiyyə balansına baxdıqda 497 milyon Amerika Birləşmiş Ştatları dolları həcmində xarici ticarət dövriyyəsi qeydə alınmışdır və bu mənada ixrac idxalı üstələyərək 350 milyon Amerika Birləşmiş Ştatları dollarından artıq həcmdə müsbət saldo yaranmışdır. Bu göstərici 2009-cu ildəki göstəricidən 4-5% artıqdır. Nə üçün 2009-cu il? Çünki bildiyiniz kimi Muxtar Respublikamızda ilk müsbət saldo
2009-cu ildə qeydə alınmışdır. Yəni, ixrac idxalı üstələmişdir. Artıq həmin ki, illərdə, yəni 2009-cu ildə inkişaf sikli 0,3% təşkil edirdisə, bugün artıq inkişaf tempi 4-5%-ə yaxınlaşmaqdadır. Bugün artıq Muxtar Respublikamızda 383 növdə məhsul istehsal olunursa, 350 növdə məhsul olan tələbat tamamilə yerli istehsal hesabına ödənilir. Yerli xammal əsasında fəaliyyət göstərən müəssisələrin istehsalı əsasında fəaliyyət göstərir. Sahibkarlığın inkişafının ən mühüm faktorlarından biri də maliyyələşmə mexanizminin tənzimlənməsidir. Naxçıvan Muxtar Respublikasında özəl bölmənin inkişaf etdirilməsi üçün yaradılan münbit şəraitin nəticəsidir ki, təkcə ötən il ərzində Muxtar Respublikada sahibkarlığın inkişafı məqsədi ilə bank və kredit təşkilatları tərəfindən 29 milyon 16 300 manat kreditin verilməsi və bu məbləğin 10 milyon 715 730 manatının sahibkarlığın inkişafı fondunun payına düşməsi dediklərimizi bir daha təsdiq edir. Yerli sahibkarlığın bu cür dəstəklənməsi istehsal həcminin və məhsul çeşidinin artması ilə nəticələnir. Bu isə Muxtar Respublikanın ixrac potensialını daha da gücləndirir. Elə götürək ötən ilin nəticələrini. Muxtar Respublikanın 2019-cu ildəki xarici ticarət dövriyyəsinin həcmi 497 milyon 68 min 600 ABŞ dollarına çatıb ki, bunun da 85,6% ixracın, 14,4% isə idxalın payına düşüb. Xarici ticarətdə isə 354 milyon ABŞ dollarından çox həcmdə müsbət saldo yaranıb, 50-dən çox ölkə ilə ticarət əlaqələri aparılıb. Bugün hər bir sahibkar təkcə yerli bazarlara deyil, xarici bazarlara da məhsulunu çıxarmaq üçün bütün imkanlardan yararlanır. Sahibkarların investisiya imkanlarının təşviqi və yeni bazarlara çıxış imkanlarının artırılması məqsədi ilə 2019-cu il ərzində ölkə daxilində və xaricdə keçirilən 33 beynəlxalq tədbirdə 122 sahibkarın iştirakı təmin edilib, 6 beynəlxalq sərgidə 81 çeşiddə məhsulun nümayişi təşkil edilib. Ötən dövr ərzində 58 milyon 34 min manat dəyərində 10 layihə üzrə investisiya təşviqi və təsdiq edici sənədin verilməsi, 11 halda ixrac əməliyyatı üzrə 10 min manatdan çox məbləğdə ixrac təşviqinin ödənilməsi, ixrac yönümlü məhsulların istehsalının dəstəklənməsinə, investisiyaların cəlb edilməsinin stimullaşdırılmasına öz töhfəsini verib. Bugün Muxtar Respublika dünyanın 50-dən çox ölkəsi ilə ticarət mübadiləsi aparır. Dünyanın 12 ölkəsinə ixrac həyata keçirir. Məhz bu ixrac həyata keçirdiyi ölkələr içərisində Latviya, Belarus, İspaniya, Rusiya, Gürcüstan, Türkiyə, İran, İraq, Küveyt, Birləşmiş Ərəb Əmirlikləri kimi ölkələr daxildir. Məhz bu ölkələrə mineral sular, vafr-peçeniyə məmulatları, plastik borular, meyvə-tərəvəz məhsulları, alüminium külçələr, qızıl zinət əşyaları da ixrac olunan məhsullar siyahısına daxildir. Ümumiyyətlə, 2019-cu ildə ixracdan danışmışkən, biz xüsusilə qeyd etməliyik ki, 2019-cu ildə Muxtar Respublika iqtisadiyyatında ən yadda qalan hadisələrdən biri Qardaş Türkiyə Respublikasının Qdir vilayətində Muxtar Respublikanın ticarət evinin açılması ilə yadda qaldı. Məhz ticarət evinin açılması istər ikili əlaqələrin inkişafında, istər sahibkarlıq mühitinin formalaşmasında Muxtar Respublikadan olan sahibkarların Qardaş Türkiyə Respublikasının sahibkarları ilə ikili görüşləri, istərsə də yerli istehsal məhsullarının Türkiyə bazarına çıxarılması istiqamətində atılan addımlar, Türkiyə bazarında piştaxtalarda Muxtar Respublika məhsullarının olması, istehsal olunan məhsulların məlumatlılığının artırılması istiqamətində həyata keçirilən addımlardan ən vaciblərindən biridir. Ümumiyyətlə, İxracdan danışmışkən, ixracın həcminin artırılması, sahibkarlar üçün yeni bazarların, istehsal olunan məhsullar üçün yeni bazarların tapılması istiqamətində biznes forumların, sərgilərin, qida sərgilərinin xüsusi əhəmiyyəti var, keçirilmiş görüşlərin xüsusi əhəmiyyəti var. Bu mənada qeyd edə bilərik ki, 2019-cu ildə ölkə daxilində və xaricdə keçirilmiş 33 beynəlxalq tədbirdə Muxtar Respublikadan olan 133 nəfər sahibkarın iştirakı, 133 nəfər sahibkarlıq subyektinin iştirakı da təmin edilmişdir. Bəs gəlin görək, istehsalını bu gün ixrac üzərində quran istehsal müəssisələri hansılardır?
Cəmqaya Daş Məhsulları Sənayi Kompleksi Məhdud Məsuliyyətli Cəmiyyətinin Naxçıvan şəhərində, Babəh rayonunun Araz və Kəngərli rayonunun Qarabağlar kəndlərində istehsal müəssisələri, Kəngərli rayonunun Qarabağlar və Çalxanqala kəndlərinin ərazilərində daş karxanaları fəaliyyət göstərir. Qarabağlar və Çalxanqala kəndləri ərazilərindəki zəngin yataqlardan çıxarılan travertin və mərmər daşlar emal üçün bu müəssisəyə gətirilir. Məhsul buraxılışında istifadə edilən daşlar təbii olaraq antibakterial keyfiyyətə malikdir. Müəssisədə Türkiyə istehsalı olan SSMAK markalı avadanlıqlar quraşdırılıb. Böyük və kiçik ölçülü travertin piltələrdən əsasən binaların fasadının və həyətyanı sahələrin bəzədilməsində, mozaik travertinlərdən isə müxtəlif naxışlı bəzək üzlüklərinin hazırlanmasında geniş istifadə olunur. Gündəlik maksimum istehsal gücü 2000 kvadrat metr olan müəssisədə klassik ağ və qara su yollu travertin məhsulları ilə yanaşı, Naxçıvan sədəfi və qara inci mərmər, sienit də istehsal edilir. Həmçinin müəssisədə dekorasiya sexi də fəaliyyət göstərir. Burada müasir texnoloji avadanlıqlar quraşdırılıb. Biz əsasən istehsal etdiyimiz məhsulları daxil tələbatı ödədikdən sonra Bakı şəhərinə, eyni zamanda Azərbaycanın müxtəlif bölgələrinə göndəririk. Bununla yanaşı həm məhsullarımızı xarici ölkələrə də, qonşu Türkiyəyə, Gürcüstan Respublikasından ixrac edirik. İstehsal etdiyimiz məhsulların çalışacaq keyfiyyətinə xüsusi fikir verək. Çünki müasir deyək ki, dövrdə sifarişlərin tələbatını ödəmək üçün məhsulun keyfiyyətli olması önəmlidir. Məhsullarımız həm keyfiyyətlidir, həm də ekoloji cəhətdən sağlam və təmizdir. Xaricə məhsul satmaq, məhsul ixrac etmək həm dövlətin iqtisadi qüdrətinin artırmasına, həm də məhsulun özünün iqtisadi fəaliyyətinin güclənməsinə zəmin yaradır. Artıq bu ildən başlayaraq Cəmiqaya Mebel Fabriki Məhdud Məsuliyyətli Cəmiyyəti də öz məhsullarını ixrac etməyi planlaşdırır. Müxtəlif çeşiddə keyfiyyətli məhsul istehsalı üçün Almaniya, İtaliya və Türkiyə Respublikalarından müasir texnoloji avadanlıqlar alınaraq quraşdırılıb. Hazırda fabrikdə divan kreslo və yumşaq oturacaqlı stullar, mətbəx, yataq, qonaq və uşaq otağı mebelləri, müxtəlif qapı pəncərə modelləri hazırlanır. Bu ünvanda müştərilər müxtəlif ağac profilli qapı və pəncərələr, modern və klassik üslubda dizayn edilən mebellər, binalar üçün müxtəlif avadanlıqları seçə, dizayn dekorasiya xidmətlərindən yararlana bilərlər. Cəmiqaya mebel fabrikində istehsal olunan bütün məhsullar dünya standartlarına cavab verir. 2020-ci il ixrac ili elan olunduğundan bizim bütün Belisa Mebelin bütün məhsulları dünya bazarlarının ixracı üçün çalışmalar etmişik. Bu il ərzində biz yeni ixrac yönümlü satışlara başlamışıq və bir çox yerlərdə mağazalar açmaq istəyirik. Artıq biz bir neçə gündür yeni modellərin istehsalına başlamışıq. 2020 modellərimiz artıq satışdadır və bunların xarici bazarlara, dünya bazarlarında çıxış etmək üçün səy göstərir. Cahan Peng Plastik Məmulatları İstehsalı və Satışı Məhdud Məsuliyyətli Cəmiyyətinin istehsalı olan inşaat materiallarının ötən il Rusiya bazarlarına ilk ixracı həyata keçirilib. 2018-ci ildə əsaslı investisiya qoyuluşundan sonra yenidən istifadəyə verilən müəssisədə istehsal olunan 7 növdə 160 adda məhsula həm daxili bazarlarda, həm də xaricdə tələbat artır. Azərbaycan brendi kimi ixrac edilən bu məhsullar arasında PVC qapı pəncərə profil və aksesuarları, hər ölçüdə içməli su və istiliyə davamlı kompozit borular, 120 adda fittings məmulatları mühüm yer tutur. Magna MTN nişanı ilə xaricə ixrac olunan və Rusiyanın Moskva şəhərinə ilk olaraq göndərilən məmulatlar bu ölkədə yerli istifadəçilər tərəfindən həvəslə alınır. Cahan Holding Şirkətlər İttifaqının Rusiya Federasiyasında açılan satış ofisi bununla bağlı zəruri işləri də həyata keçirir. Qeyd edək ki, Cahan Holdingin Türkiyənin İqdır şəhərində də satış ofisi fəaliyyət göstərir. Eləcə də digər ölkələrə də ixrac olunması nəzərdə tutulan plastik məmulatlar 300-ə yaxın işçisi olan müəssisənin iş imkanlarının daha da genişlənməsinə və müxtar respublikamızın xarici ticarət dövriyyəsinin artmasına mühüm töhfə verəcək. Bizim üçün çox sevindirici haldır ki, istehsala göstərilən dövlət qayğısı, dövlətin istehsala ayırdığı diqqət, istehsalçıların da bu yönümdə daha çox inkişaf etməsi, çıxardığı məhsulların xarici bazarlara ixrac etməsi onların qabağında böyük bir əsas bir şərt kimi qoyulmuşdur. Bizim üçün də demək olar ki, bu il Naxçıvanda ixrac ilinin elan olunması
ifraz ili ilə bağlı müəyyən tədbirlərin görülməsi biz də fabrik olaraq qarşımıza qoyduğumuz məqsədlərdən biridir. Artıq bundan qabaq biz Türkiyənin İqdir şəhərində ticarət evinin açılması ilə öz məhsullarımızı qonşu ölkəyə, Türkiyəyə ifraz etmişdik. Digər ifraz elədiyimiz məhsullar isə Moskva şəhərinə məhsullarımız satış ofisinə, orada bizim satış ofisimiz yerləşir, məhsullarımız artıq ifraz olunub oraya. 2020-ci ildə isə qarşımıza ən böyük tələblərdən, ən böyük qarşımıza qoyduğumuz məqsədlərdən biri isə bütün məhsullarımızdan xarici ölkələrə, bunlardan Tiflis təhvil, Gürcüstan, Ələt təhvil, Qazaxıstan, İraq təhvil, Ərbil, bu kimi ölkələrə artıq məhsullarımızı, öz çeşidli məhsullarımızı ifraz eləməyi düşünürük, planlaşdırırıq. Bununla bağlı artıq bir sıra görüşmələrimiz olubdur. Artıq belə deyim, işlərimiz yekunlaşmaq ərəfəsindədir. Biz ümid varıq ki, bu il ifraz ilinin bizə böyük bir tövbəsi olacaq, böyük bir stimul olacaq ki, biz də öz məhsullarımızı xarici bazarlarda həm ölkəmizi təmsil edək, həm də öz məhsullarımızı orada sataq. Daha bir ixrac yönümlü müəssisələrimizdən biri də Cahan Tabak şirkətidir. Şirkətin fəaliyyət istiqaməti bütün məhsullarının istehsalıdır. Hazırda fabrikdə Cahan, Visore, Nova və Fine markalı filtrli siqaretlər istehsal olunur. Bu məhsulların istehsalı üçün istifadə olunan xammal və materiallar İngiltərə, Avstriya, Belçika, Malayziya, Hindistan, İndoneziya və digər ölkələrdən alınır. Şirkətdə istehsal prosesinin keyfiyyətli xammal və beynəlxalq standartlara cavab verən texnologiya əsaslanması daxili bazarla yanaşı, xarici bazara da inteqrasiya etmək imkanı yaradır. Qeyd edək ki, Cahan Tabak Yaponiyanın JTI, Kubanın Habanos, Birləşmiş Ərəb Əmirliklərinin Alfaker, Cənubi Koreyanın KTG şirkətlərinin Azərbaycandakı rəsmi nümayəndəsidir. Cahan Tabak Beynəlxalq MMC 2006-cı ildən bəri Naxçıvan Muxtar Respublikasında tütün və tütün məmulatlarının istehsalını və satışını həyata keçirməkdədir. Müəssisə Bolqaristan və Almaniya mənşəli qurğuları sayəsində bu gün istehsal gücünü 65 min böyük qutuya çatdırmışdır ki, bunlara da 3 ölçüdə siqaretlər daxildir. King size, nano size və compact size ölçülü siqaretlər müəssisədə hal-hazırda istehsal edilməkdədir. Müəssisə istehsal etdiyi siqaretlərlə təkcə daxili bazarın tələbatını ödəmir, bununla yanaşı öz məhsullarını Qırğızistan, Səudiyyə Ərəbistanı, İraq və s. kimi ölkələrə ixrac etməkdədir. Bununla yanaşı 2020-ci ildə müəssisə istehsal etdiyi siqaret məhsullarının Rusiya, Ukrayna, Liviya və s. kimi ölkələrə ixracının həyata keçirilməsini planlaşdırır. Bütün bunlarla yanaşı Cahan Tabak Beynəlxalq MMC Naxçıvan Muxtar Respublikasında tütünçülük ənənəsinin bərpa olunmasında çox böyük rola malik olmuşdur. Belə ki, müəssisənin nəzdində fəaliyyət göstərən tütün yetişdirmə mərkəzində hal-hazırda 2 sortda, İzmir Oriental və Virginia sortlarında tütünlər yetişdirilməkdədir. Bu da sevindirici haldır ki, Muxtar Respublikamızda istehsal olunan tütün bugün Amerika Birləşmiş Ştatlarına ixrac olunmaqdadır. Bu tütündən eyni zamanda qəlyan tütünü də istehsal edilir və bu qəlyan tütünün də Azərbaycan bazarında satışı ilə yanaşı eksportu da həyata keçirilir. Özəl bölmənin sahibkarlıq fəaliyyətinin inkişafına göstərilən dövlət qayğısından bəhrələnən 1995-ci ildə əsası qoyulan Ləzzət Qida Sənaye Məhdud Məsuliyyətli Cəmiyyəti iki əsas istiqamətdə gündəlik tələbat mallarının topdan satışı və qida məhsullarının istehsalı sahəsində fəaliyyət göstərir. Qənd istehsalı, çərəz və dənli malların emalı və qablaşdırılması sahəsində istehlakçıların maraq və tələbatlarını uğurla təmin edən şirkət həmçinin Rusiya, Almaniya, Türkiyə, Gürcüstan, Çin, Ukrayna, Birləşmiş Ərəb Əmirlikləri, Hindistan və digər ölkələrdən olan 50-dən artıq istehsalçı firma ilə əməkdaşlıq edərək uğurlu distribütorluq fəaliyyəti həyata keçirir. Şirkət tanınmış xarici firmalarla ticarət əlaqələrini genişləndirir, o cümlədən yerli və xarici bazarlarda müştərilərə yüksək keyfiyyətli xidmət göstərir. Avropa standartlarına uyğun avadanlıq və qurğularla təchiz edilən, yüksək səviyyəli iş şəraiti yaradılan, eləcə də davamlı inkişaf üçün böyük potensialı olan şirkət dayanıqlı maddi texniki bazaya malikdir.
Bizim müəssisəmiz 1995-ci ildən fəaliyyətə başlayıbdır. Fəaliyyətə başladığı gündən ilkin olaraq qənnadı sektorundan fəaliyyətə başlasa da, bugün artıq müəssisəmizdə 10 növdə 140 çeşidə məhsul istehsal olunur. Müəssisəmizin ilkin olaraq istehsal elədiyi məhsullar Muxtar Respublika bazarında satış həyata keçirilsə də, artıq bizim müəssisənin məhsullarına olan tələbat və məhsullarının keyfiyyəti bütün Azərbaycanın digər rayonlarına da yayılmışdır. Biz bugün artıq dövlətin bizə yaratdığı, qeyri-neft sektoruna yaratdığı dəstəkdən istifadə edərək, yeni-yeni innovasiyalar alaraq, yeni məhsullar istehsal etməyə çalışırıq və məhz demək olar ki, keçən ildən artıq 2019-cu ildən ixracat yönlü məhsullar da artıq istehsal eləmişik. Keçən 2019-cu ildə bizim məhsul 3 növdə məhsul eksporta göndərmişdir ki, onlar qovrulmuşdur. Qarğıda patladılmış qarğıdal və qarğıdal çubuqlardır ki, biz düşünürük ki, artıq 2020-ci ildə də dövlətin bizə göstərdiyi dəstəyin nəticəsi ilə biz ixracı potensialımızı artıraq, yeni-yeni ölkələrə artıq ixracı eləyək məhsullarımızı. Bizim əlbəttə ki, təsadüf edək ki, artıq 2020-ci il Cənab Sədrin göstərisi ilə ixracat ili elan olundu. Bu ixracat ili müəssisə sahibkarlarına üzərinə böyük yük əlbəttə ki, məsuliyyət qoyur, çünki biz çalışmalıyıq ki, bundan əvvəlki illərə nisbətən gələcək illərdə də mütləq şəkildə ixrac yönümlü məhsullarımızın sayını artıraq, məhsullarımız ixrac olduqca onlar Made in Azərbaycan brendi adı altında müxtəlif ölkələrdə müxtəlif çeşidləri ilə Naxçıvan Muxtar Respublikasını və yaxud Azərbaycan Respublikasını təmsil edir, tanınır onun adından. Biz həmçinin müxtəlif sərgilərdə iştirak edirik. Biz 2019-da və yaxud da 2020-ci ildə artıq fevral ayıdır və bu dəqiqə, bu anda Moskva Protexpo 2020 sərgisində bizim nümayəndələrimiz bu dəqiqə oradadır. Biz sərgilərdə iştirak eləməkdə məqsədimiz əlbəttə ki, həm məhsullarımızı tanıtmaq, həm də yeni-yeni partnerlər tapmaqdır ki, ixracat potensialımızı artıraq. Ləzzət Biskvit və Şokolad Fabriki Məhdud Məsuliyyətli Cəmiyyətində dünya standartlarına cavab verən, gündəlik istehsal gücü 3000 kq olan müasir avadanlıqlar quraşdırılıb. Fabrikdə müxtəlif qənnada məmulatlar istehsal olunur. Cəmiyyətin istehsal etdiyi məhsullar az müddət ərzində istehlakçıların rəğbətini qazanıb. Bir vaxtlar Rusiya və Ukraynadan peçeniyə və vafli gözləyən Naxçıvan indi NATO tanıtım nişanı ilə bir neçə xarici ölkəyə məhsulunu ixrac edir. Ləzzət Biskvit və Şokolad Fabriki Məhdud Məsuliyyətli Cəmiyyətinin məhsulları nəinki ölkəmizdə, artıq xarici bazarlarda da öz sözünü deyir. Fabrik 2015-ci ildə ixraca başlayıbdı. İlk olaraq Gürcüstan Respublikasına ixrac eləmişik və illər keçdikcə biz ixrac həcmini artıraraq İraq, İran, Rusiya, Yəmən kimi ölkələrə ixrac edirik. Fevralın 16-20 tarixlərində Dubay şəhərində keçiriləcək Gulf Food Beynəlxalq Qida Sərgisində iştirak edirik. Və əlbəttə ki, bu sərgilərdə iştirak bizə yeni partnerlər cəlb eləmək, yeni bazarlar əldə eləmək üçün mühüm bir geniş imkanlar yaradır. Təkcə 2019-cu ildə deyə bilərəm ki, 600 ton məhsul ixrac etmişik. Bu gün süfrələrimizin bəzəyi olan sirap mineral suyunun surağı dünyanın bir sıra ölkələrindən gəlir. Minerallarla zəngin sirap suyunun Azərbaycanla yanaşı Rusiya, Türkiyə, İraq, Qətər, Ukrayna, Polşa, Küveyt, Çin, Qazaxıstan, Türkmənistan və Ukrayna bazarında özünə məxsus yeri var. Digər ölkələrdə sirap suyunun ixracı yolunda məqsədyönlü siyasət aparılır. Belə ki, 2012-ci ildə sirap mineral suyunun Avropa bazarına çıxması üçün çox ciddi işlər görülüb və buna nail olunub. Artıq sirap mineral suyu beynəlxalq standartlara cavab verərək, Avropa sertifikatı alaraq Latviya və Litva Respublikalarına ixrac edilməklə Avropa yolunda ilk addımını atır.
Çalışdığımız Sinop Mineral Sular Zavodu 2003-cü ildən Açıq Səhmdə Cəmiyyətinə çevrilmişdir. Açıq Səhmdə Cəmiyyətinə çevrildikdən sonra Sinop Mineral Suları dünyada bir çox beynəlxalq tədbirlərdə iştirak etmişdir və bu tədbirlər nəticəsində Sinop Mineral Sular Zavodu 5 dəfə qızıl medal adına layiq görülmüşdür. Hal-hazırda çalışdığımız Babaş Sinop Açıq Səhmdə Cəmiyyəti ISO standartlarına uyğunluğu tam təsdiq olunduğu üçün hal-hazırda ISO 9001-2015 və ISO 22000-2005 standartlarına uyğunluğu təsdiq olunaraq sertifikatlaşdırılmışdır. Elə bunun nəticəsidir ki, Sinop mineral suları çox yaxın zaman ərəfəsində dünyanın müxtəlif ölkələrində, Rusiyada, Belarusiyada, Ukraynada, Baltikyanı ölkələrdə, Qazaxıstan, Türkmənistan, Çin Xalq Respublikasının Urmiçi vilayətində, Kuveyt, Qətər, Birləşmiş Ərəb Əmirliklərində, İran, Türkiyə və İraq kimi ölkələrdə və həmçinin 2019-cu ildə hətta Amerika Birləşmiş Ştatlarına qədər su ixrac etmişdir. Tək 2019-cu il ərzində demək olar ki, Sinop mineral suları 11 müxtəlif ölkəyə ixrac olunmuşdur. Və bu ixracın ümumi həcmi 329.750 Amerika Birləşmiş Ştatları dollar məbləğindədir. Muxtar Respublikamızda görülən işlər yeni istehsal müəssisələrinin yaradılmasına, tələbatın yerli imkanlar hesabına ödənilməsinə və məşğulluq səviyyəsinə yüksəldilməsinə səbəb olub. İqtisadi sahədə nailiyyətlərin əldə olunmasında sahibkarlıq fəaliyyətində göstərilən diqqət və qayğı, iş adamları üçün yaradılan əlverişli biznes mühiti mühüm rol oynayır. Muxtar Respublikada sahibkarlıq fəaliyyəti ilə məşğul olanların sayı ilbəil artır, yeni istehsal müəssisələri işə düşür. Bu günlərdə fəaliyyətə başlayan Naxçıvanda plastik kapsul və qapaq istehsalı müəssisəsi də sahibkarlığın inkişafı, istehsalçıların fəaliyyətinin stimullaşdırılması, yeni iş yerlərinin açılması istiqamətində həyata keçirilən tədbirlərin davamıdır. 7500 kvadrat metr sahəni əhatə edən müəssisədə Kanada istehsalı olan avtomatlaşdırılan avadanlıqlar quraşdırılıb. Küçü ildə 60 milyon ədəd kapsul və 80 milyon plastik qapaq olan istehsal xəttində 10 çeşiddə plastik kapsul və 1 çeşiddə qapaq istehsal olunub. Müəssisənin fəaliyyətinin genişləndirilməsi, su istehsalçılarının keyfiyyətli yerli taralarla təmin olunmasına və ixracın genişlənməsinə imkan verəcək. Müəssisənin məhsullarının ölkəmizin digər regionlarına və Türkiyə Respublikasına da ixracı nəzərdə tutulur. Müəssisədə ilk qurulan avadanlığın istehsal gücü ildə 60 milyon ədəd şərti butulka idi ki, hazırda ikinci bir avadanlığı qurmaqla biz bunun istehsal gücümüzü iki dəfə artıraraq 120 milyon ədəd illik şərti butulkaya çatdırdı. Bu da əlbəttə ki, Muxtar Respublika ehtiyacının çox-çox üzərində olan bir istehsaldır. Bu müəssisə qurulduğunda da hesablanmışdır ki, artan istehsalı biz Muxtar Respublika sərhədləri xaricindən də satışını həyata keçirək. Belə ki, Azərbaycana biz bunu 7-8 il müddət zaman içərisində bu satışımızı həyata keçirmişik və bundan yaxşı nəticələr əldə etmişik. 2020-ci ilin hədəflərimizin arasında əsasən istehsal etdiyimiz məhsulları ixrac etməkdir. Bunu üçün biz Türkiyə və Gürcüstan Respublikaları ilə danışıqlar apardıq. Oradakı bizim istehsal etdiyimiz məhsullara ehtiyacı olan firmalarla danışıqlar apardıq və bu danışıqlar müsbət nəticələndi. Biz onlara nümunələr göndərdik və bu nümunələrin nəticəsindən asılı olaraq onlarla ixracat yönümlü məhsullarımızın satışını həyata keçirməyə başlayacağız. Naxçıvan Muxtar Respublikasında 2020-ci ilin ixrac ili elan edilməsi haqqında imzalanan sərəncam özəl sektorun ixrac imkanlarının artırılması baxımından yüksək qiymətləndirilməlidir. 2020-ci il Muxtar Respublikamızda ixrac ili olduğu üçün çalışıb ona nail olmalıyıq ki, sahibkarlıq müəssisələrinin fəaliyyəti daha da genişlənsin, yeni müəssisələr yaradılsın, iş yerləri açılsın, istehsalın və ixracın həcmi artsın, deyən Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri fevralın 6-sında Naxçıvan Biznes Mərkəzində Naxçıvanlı sahibkarlarla görüşündə bu fikirləri bir daha xatırlatdı. Qeyd edək ki, ixrac ilinin elan olunması özü ilə bərabər bütün istehsal müəssisələrindən deməli, qarşısında bir tələb qoyur ki, istehsal etdikləri məhsulları deməli, eksporta yönləndirsinlər. Qeyd edək ki, Naxçıvan Muxtar Respublikasında fəaliyyət göstərən hər bir müəssisə müəyyən növ deməli, vergilərdən azaddır və yaxud da ki, fərqli bir güzəşlərlə deməli, təmin olunublar ki, onlarda da müvafiq stimul yaradır ki, eksporta daha da üstünlük versinlər.
Əgər biz məhsul ixrac edə biliriksə, bu Muxtar Respublikanın gücünü göstərir. İnanırıq ki, ixrac ilə fəaliyyət göstərən və göstərmək arzusunda olan bütün sahibkarlara yeni bir stimul verəcəkdir və Muxtar Respublikanın inkişafında böyük bir təşəmmür rolu oynayacaqdır. Bəli, Naxçıvanda son illər ərzində sosial sahədə, iqtisadi sahədə, sənaye potensialının möhkəmləndirilməsi istiqamətində böyük addımlar atılıb. Bunun nəticəsində Naxçıvan inanılmaz dərəcədə inkişaf edib. Ölkə başçısı cənab İlham Əliyevin qeyd etdiyi kimi, nəzərə alsaq ki, Naxçıvan uzun illər ərzində mühasirə şəraitində yaşayır. Üç tərəfdən düşmənlə əhatə olunub. Buna baxmayaraq, Muxtar Respublika yaşayır, güclənir və böyük inkişaf yolunu davam etdirir.